Buraxılış imtahanına hazırlaşan 11-ci siniflər və məzunlarımız. Məlumdur ki, buraxılış imtahanına çox az vaxtımız qalır. Və bu vaxt ərzində biz bütün riyaziyyat proqramının çoxlu, sürətli təkrarını etməliyik. Biz sizləri düşünüb, bütün riyaziyyat proqramını bu vaxt ərzində təkrar etmək üçün çox gözəl bir layihə start. Layihəmizdə 2019-2025-ci il tarixlərində Dövlət İmtahan Mərkəzinin keçirtdiyi bütün buraxılış imtahanlarına düşən riyaziyyat suallarının izahını verməklə bərabər o riyaziyyat suallarının aid olduğu bütün mövzuların sürətli təkrar izahlarını vermişəm. Bunun üçün siz aşağıdakı qısa videolarımıza baxa bilərsiniz. Və dərslərimizdən qeydiyyatdan keçdikdən sonra sizlər üçün xüsusi mən tərəfindən hazırlanan mövzuların sürətli təkrarı üzrə qurulmuş dərslərdə də iştirak edə biləcəksiniz. Sizin hər birinizin qaydasını alım.